Allahu akbar, Allahu akbar. Hadis buyurur ki, Əl-Qur'an məidəbətullah. Qur'an Allahın süfrəsidir. Hər kəs öz zərfiyyəti həddində, qabiliyyəti həddində Qur'andan istifadə edə bilər. Süfrə o deyil ki, insan yeyə içə, öz daxilini Allahın verdiyi maddi nemətlərlə doldurar. Qur'an Allahın süfrəsidir, yəni mənəvi süfrədir. Hər kəs bacardığı həddə, zərfiyyəti həddində, qabiliyyəti həddində bu süfrədən istifadə edə bilər. Mübarək Bəqərə surəsinin əvvəl ayələrindən hamınız xəbərdarsınız. Allah təbarək təala buyurur ki, Bismillahirrahmanirrahim, əlif, ləm, mim, zəlikəl kitabu la rəybə fih. Əlif, ləm, mim sadəcə olaraq bir təfsirini deyirəm ki, Allahla Peyğəmbərin arasında olan işarə ilə danışıq idi. Düzdür, müfəssirlər, müxtəlif təfsirlər deyirlər huruf-u müqəddə barəsində. Amma bir təfsiri budur ki, Allah öz Peyğəmbərindən nişanələrlə danışırdı. Əlif, ləm, mim bu işarələrdəndir. Əsl mətləbin əslisini imamət bilir və imam zaman ala bilir. Müfəssirlər hədislərə uyğun olaraq təfsirlər veriblər. Amma mən bu mövzuya girmirəm ki, mövzudan kənara düşməyə. Ondan Allah təbarək təala buyurur ki, Zəlikəl kitabu la rəybə fih. Bu dəndir müttəqin. Heç bir şək bu Quranda tapa bilməzsiniz. Heç bir şək bu kitabda yoxdur. Və hudənlil müttəqin və hidayət eləyər təqvalıları. Sual meydana çıxa bilər ki, bəs Qur'an hidayət eləyir tək və tənha müttəqiləri, təqvalıları, iman əhlini. Bəs başqa insanlar necə? Onlar ki, namaz qılmır, ibadət eləmir, iman gətirməyiblər. Bunları hidayət eləmir. Bu Hudənlil müttəqin hidayət eləyər təqvalıları bir mənası var. Görsən, orta məktəbdir. Bütün uşaqları məktəbə dəvət eləyirlər. Əgər 7 yaşına ki yetişdi, dəvət eləyirlər ki, təhsil alsın. Amma bir iddə uşaqlar getmir məktəbə. Özləri getmirlər. Məktəb hamının üzünə açıqdır. Mədrəsə hamının üzünə açıqdır. Amma ondan istifadə eləyənlər bir dəstədir. Allah hamının üzünə Qur'anı açıbdır. Amma Qur'ana tərəf addım atanlar çox azdılar. Ona görə Qur'an deyir, hudənlil müttəqin. Qur'an hidayət eləyər təqvalıları. İmanı olanları, Qur'ana üz tutanları hidayət eləyər. Üz çevirib gedənlər isə zəlalətə gedər. Allah yolu açıq qoyubdur. Yolda maniyə yoxdur, mədrəsəni açıq qoyubdur, məktəbi açıq qoyubdur. Deyir, buyur, gəl təhsil al. Amma kimsə getmirsə, kimsə o məktəbdən qaçırsa, onun öz günahıdır. Ona görə Allah təbarək təala buyurur ki, hudənlil müttəqin, Qur'an müttəqiləri hidayət eləyər, təqvalıları hidayət eləyər. Necə ki, Qur'an-ı Kərimin başqa bir ayəsində hamınız bilirsiniz bu ayəni. Və nəzzil minəl Qur'an ma huvə şifaun və rəhmətun lilmin. Qur'anı biz deyə nazil elədik kimlərə, kimlər üçün? Qur'anda rəhmət var, şəfa var kimlər üçün? Möminlər üçün. Amma Qur'anın bu ayənin ardınca Allah buyurur ki, la yəzidu zaliminə illa xəsrə. Amma zalimlər üçün bu Qur'anda ziyandan başqa bir şey deyil, bir şey yoxdur. Zalimlər üçün Qur'an ziyandır. Niyə? Qur'an ziyan üçün nazil olubdur, zərər üçün nazil olubdur. Xeyr. Çünki onların özləri Qur'anı istəmirlər. Onların özləri Qur'ana tərəf yaxınlaşmırlar, Qur'andan uzaq düşürlər. Qur'andan bir kəs ki uzaq düşə, o zəlalətdədir.
Bunun mənası budur. Fayda verməz zalimlərə, onlar üçün nədir? Ziyandır, xüsrandır. Niyə? Çünki onlar özləri Qurandan uzaq düşüblər. Hər kəs Allahdan, onun kitabından, əhl-i beytdən uzaq düşərsə, o zəlalət içində olur. Təqvadır imanın nişanəsi.